2025-2026-cı tədris ili üzrə 1-ci sinfə qəbul qaydaları. Prosesə başlamazdan əvvəl valideyn məktəbəqəbul.edu.az elektron sistemində qeydiyyatdan keçməli və şəxsi kabinet yaratmalıdır. Azərbaycan Respublikası vətəndaşları və ölkə ərazisində müvəqqəti və ya daimi yaşama icazəsi olan xarici ölkə vətəndaşları digital login vasitəsilə şəxsi kabinetə daxil olur. Dövlət Miqrasiya Xidmətinin qaçqın vəsiqəsi, xidməti vəsiqə, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının vəsiqəsi. Xarici ölkənin vətəndaş pasportu ilə qeydiyyatdan keçmək istəyirsinizsə, alternativ qeydiyyat mərkəzlərinə yaxınlaşmalısınız. Qeydiyyat prosesi yekunlaşdıqdan sonra siz məktəbəqəbul.edu.az saytında qeydiyyatdan keçdiyiniz sənəd növünə uyğun olaraq müvafiq sətri seçib, şəxsi kabinetdə qeyd edilən əlaqə nömrəsi və elektron sistem tərəfindən təqdim olunan şifrə vasitəsilə şəxsi kabinetə daxil ola bilərsiniz. Valideyn Azərbaycan Respublikası vətəndaşıdırsa, Azərbaycan Respublikası vətəndaşları sətrini seçib digital login düyməsini sıxmalıdır. Siz açılan pəncərədə daxil olma vasitələrindən birini seçməlisiniz. Şəxsi kabinet yaratmaq üçün sima rəqəmsal imza, asan imza, elektron imza, identifikasiya nömrəsi ilə giriş edə bilərsiniz. Daxil olma vasitələrindən birini seçib məlumatları daxil etdikdən sonra elektron sistem sizi şəxsi kabinetin şəxsi məlumat səhifəsinə yönləndirir. Qeydiyyatı tamamlamaq üçün müvafiq rayon təhsil sektorunu seçin. Aktiv telefon nömrənizi daxil edib, göndərilən SMS kodu ilə təsdiqləyin. Digər məlumatları daxil etdikdən sonra yadda saxla düyməsini klik edin. Qeydiyyatınız uğurla tamamlandı. Uşaq qeydiyyatdan necə keçirilməlidir? Uşağın sistemdə qeydiyyatdan keçməsi üçün uşaqların qeydiyyatı bölməsində uşağı qeydiyyatdan keçirmək linkinə daxil olun. Bu zaman sizin şəxsi kabinetinizdə övladlarınızın məlumatları görünəcək. Əlavə et düyməsini sıxaraq məktəb yaşlı övladınızı şəxsi kabinetə əlavə etməlisiniz. Eyni zamanda səhifənin aşağı hissəsində də uşaqların qeydiyyatını aparmaq mümkündür. Sistemdə qeydiyyat uşağın şəxsiyyətini təsdiq edən 3 növ sənəddən biri əsasında aparılır. İstifadə olunan bütün növ sənədlərin qeydiyyatı avtomatik olaraq Dövlət Elektron Məlumat Sistemindən alınmış məlumatlar əsasında əldə olunur. Əgər uşaq Azərbaycan Respublikasının vətəndaşıdırsa, Azərbaycan Respublikası vətəndaşlarının şəxsiyyət vəsiqəsi, əgər uşaq Azərbaycan Respublikasının vətəndaşı deyilsə, Azərbaycan Respublikası ərazisində müvəqqəti və ya daimi yaşayış üçün icazə vərəqəsi və ya BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının himayə sənədi seçilir. Sənədin növünü seçməklə və sənədin növündən asılı olaraq istifadəçi fin kodunu, sənədin seriyasını və nömrəsini və ya şəxsi iş nömrəsini daxil etməlidir. Məlumatlar müvəffəqiyyətlə alındıqdan və qohumluq dərəcəsi seçildikdən sonra məlumatların düzgün daxil edildiyini təsdiq edirəm düyməsini sıxın. Sistemdə uşağın məlumatlarının müvəffəqiyyətlə əlavə olunmasına dair məlumat görünəcək. Bağla düyməsini sıxdıqdan sonra əsas səhifəyə yönləndiriləcəksiniz. Həmin səhifədə sistemə daxil edilmiş uşaq haqqında məlumat və məktəbə sorğu düyməsi görünəcək. Uşaqların qeydiyyatdan keçməsi haqqında məlumat uşaqların qeydiyyatı bölməsində yerləşir. Uşağın adı yazılmış sahəyə nəzər salmaqla onun məlumatlarına baxa bilərsiniz. Məktəbə qəbul üçün sorğu necə göndərilməlidir? Məktəbin seçilməsi üçün məktəbə sorğu düyməsini sıxın. Açılmış pəncərədə 3 seçim imkanı var. Ümumi təhsil, xüsusi təhsil və özəl məktəb. Ümumi təhsil müəssisələrinə sorğu yerləşdirmək istəyirsinizsə, ümumi təhsil bəndini seçin. Siz təlim dili olaraq Azərbaycan bölməsi seçmisinizsə, açılan pəncərədə aşağıdakı seçimlər təklif ediləcək. Əgər siz Bakı Avropa Liseyi, Respublika İncəsənət Gimnaziyası və Bülbül adına Orta İxtisas Musiqi Məktəbini seçmisinizsə,
həmin bölmələrin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə istədiyiniz ümumi təhsil müəssisəsini seçib müsabiqəyə yazıl düyməsini vurmaqla müsabiqəyə yazıla bilərsiniz. Milli Konservatoriyanın tərkibində Respublika İncəsənət Gimnaziyasını seçdiyiniz zaman müvafiq ixtisas sahəsini seçdikdən sonra müsabiqəyə yazıl düyməsini sıxın. Sizə 5 iyun 2025-ci il tarixindən sonra müsabiqənin tarixi və yeri haqqında bildiriş göndəriləcək. Ümumi qaydada qəbul bölməsi. Əgər siz digər ümumi təhsil müəssisələrindən birini seçmək istəyirsinizsə, həmin bölmənin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə müvafiq təhsil idarəsinə uyğun inzibati rayonu seçin. Ümumi təhsil müəssisəsinin adının üzərindən sıxıb, açılan pəncərədə istədiyiniz müəllimi seçərək sorğunu yerləşdir düyməsini sıxın. Əgər prioritetlər əsasında şagird qəbulu aparılan ümumi təhsil müəssisəsi seçmisinizsə, sistem sizə qeyd edilən prioritetlərdən birini seçməyi təklif edəcək. Yəni, məktəbin müəyyən edilmiş mikroərazisində qeydiyyat ünvanı üzrə yaşayırsınızsa, Azərişığın abunə kodunu. Digər övladınız həmin məktəbdə təhsil alırsa, uşağın PIN kodunu. Valideynlərdən biri həmin məktəbdə işləyirsə, valideynin PIN kodu qeyd edilir. Qeyd edilən prioritetlərdən birini seçib, müvafiq məlumatlar daxil edildikdən sonra sizə sorğunuzun təsdiqi haqqında 5 iş günü ərzində bildiriş gələcək. Əgər siz övladınızın tədris digər dillərdə aparılan bölmələr üzrə təhsil almasını istəyirsinizsə, nəzərinizə çatdırırıq ki, bu proses uşağın şifahi nitq bacarıqlarını yoxlamaq məqsədi ilə təşkil olunan müsahibə əsasında həyata keçirilir. Müsahibəyə yazılmaq üçün təlim dili bölməsindən dil seçimi edərək, tədrisi digər dildə aparılan bölmə üzrə müsahibəyə yazılma linkini sıxıb irəli düyməsini vurmaqla müsahibəyə yazılmış olursunuz. Sistem tərəfindən avtomatik olaraq müsahibənin keçiriləcəyi ünvan, komissiya, müsahibənin vaxtı və tarixi haqqında məlumat şəxsi kabinetinizə və qeydiyyatdan keçərkən istifadə etdiyiniz əlaqə vasitəsinə bildiriş olaraq göndəriləcək. Övladınız tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi nitq bacarıqlarının qiymətləndirilməsi üçün təşkil edilmiş müsahibədən uğur qazandığı halda 17 iyun 2025-ci il tarixində saat 11:00-dan etibarən şəxsi kabinetinizdə açılan pəncərədə sizə ümumi təhsil müəssisəsinin növünü təyin etmək üçün aşağıdakı seçimlər təklif ediləcək. Lisey və gimnaziyalar bölməsi. Əgər siz prioritetlər üzrə üstünlüyə maliksinizsə, prioritetlər üzrə bölməsini seçib irəli düyməsini sıxın. Açılan pəncərədə istənilən liseydən birini seçdikdən sonra növbəti mərhələyə keçid edin. Övladınızın məktəbə qəbulu üçün müvafiq prioritetlərdən birini seçib, sorğunu yerləşdir düyməsini sıxın. Əgər siz prioritetlər üzrə üstünlüyə malik deyilsinizsə, müsabiqə yolu ilə qəbul seçib irəli düyməsini vurun. Açılan pəncərədə lisey və gimnaziyanı seçib müsabiqəyə yazıl düyməsini sıxın. Sizə 25 iyun 2025-ci il tarixindən sonra müsabiqənin tarixi və yeri haqqında bildiriş göndəriləcək. Məktəblər bölməsi. Övladınız tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi nitq bacarıqlarının qiymətləndirilməsi üçün təşkil edilmiş müsahibədən uğur qazandığı halda, məktəb seçimi 17 iyun 2025-ci il tarixindən etibarən ümumi qaydada həyata keçiriləcək. Əks halda, siz yalnız Azərbaycan bölməsi üzrə sorğu yerləşdirə bilərsiniz. Əgər siz
təhsil forması kimi xüsusi təhsil forması seçmisinizsə, siz psixoloji tibbi pedaqoji komissiyaya müraciət etməlisiniz. Psixoloji tibbi pedaqoji komissiyanın qərarı verildikdən sonra sənədlər məktəbə təqdim olunur. Yaşı 9 və yuxarı olan uşaqlar Azərbaycan Respublikası Təhsil Nazirinin 29 may 2024-cü il tarixli 645 nömrəli əmri ilə təsdiq edilmiş fərdi təhsilin təşkili haqqında qaydaların tələblərinə uyğun olaraq fərdi təhsilə cəlb olunurlar. Yaşı 9 və yuxarı olan uşaqların valideynləri məktəbəqəbul.edu.az saytında qeydiyyatdan keçdikdən sonra 1 iyul 2025-ci il tarixdən 29 avqust 2025-ci il tarixədək iş günləri müddətində valideynin və uşağın şəxsiyyətini təsdiq edən sənədlə şəhər təhsil sektorlarında yaradılmış müvafiq komissiyaya müraciət etməlidir. Valideynlərə həmin komissiyaya gedərkən uşağı da özləri ilə gətirmələri tövsiyə olunur. Əgər siz özəl məktəbləri seçmək istəyirsinizsə, həmin bölmənin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə müraciət etmək istədiyiniz məktəbin adını və tədris dilini seçərək sorğunu yerləşdir düyməsini sıxın. Sənədlərin məktəbə təqdim edilməsi zamanı çap edilmiş ərizə mütləqdir. Ərizədə valideynin və ya qanuni nümayəndənin, həmçinin məktəb direktorunun imzası vacibdir. Ərizə uşağın sənədlərinin məktəbə qəbulu üçün əsas sayılır. Ərizənin çapına imkanınız olmadığı halda məktəbdə çap etdirə bilərsiniz. Ərizəni silmək istəyirsinizsə, aktiv bloqun sağ hissəsində yerləşən sorğunu silmək linkini sıxın. Bu zaman mobil nömrənizə verifikasiya kodu göndəriləcək. Kodu daxil etdikdən sonra sorğunuz silinəcək. Ərizənizi sildiyiniz halda azad olunmuş yer başqa istifadəçi tərəfindən tutula bilər. Əgər sistemin işi, məktəbə qəbul şərtləri, qaydaları və digər məsələlər haqqında suallarınız yaranarsa, əlaqə bölməsinə daxil olaraq mövzunu seçərək bizə yaza bilərsiniz.